Bugün mərhum şair Saqif Zeynalın Tanrı Qədər Yoxsan kitabının təqdimat mərasimi keçirilib. Ağcabədi rayon Taxtakörpü qəsəbəsində yerləşən Laçın rayon mədəniyyət evində təşkil olunan tədbirdə kitabın redaktoru yazıçı Şərif Ağayar, ssenaristlər, Laçın və Kəlbəcər rayonundan olan ziyalılar, qələm adamları və ictimaiyyət nümayəndələri iştirak edib. 2020-ci il oktyabr ayında gənc yaşında avtomobil qəzasında həyatını itirən Saqif Zeynalın kitabı ölümündən sonra Əl nəşriyyatında çap olunub. Kitaba şairin son şeirləri daxil edilib. Tədbirin aparıcısı və Tanrı Qədər Yoxsan kitabının redaktoru yazıçı Şərif Ağayar 23 aprel Ümumdünya Kitab və Müəlliflik Hüququ günündə kitabın təqdimatını təşkil etməklə məqsədi gənc nəslin kitablardan və mütaliədən zövq almağa təşviq etməkdir. Bu kitabın adı onun öz ideyası olub, yəni özü düşünüb ki, adı belə olsun. Bu kitabın özelliği bundan ibarətdir ki, adətən məcburi köşkün həyatı yaşayan, xüsusən dağ ərazilərində yaşayan insanlar daha çox xalq ədəbiyyatı, aşıq şeiri janrında yazırdılar. Saqifin bir fərqi, bəlkə də biraz da mən deyərdim, ədəbiyyat nöqteyi nəzərdən üstünlüyü bundan ibarət idi ki, o modern şeir nümunələri yaradırdı. Yəni, Laçın üçün, Kəlbəcər Laçın ədəbi mühit üçün ənənəvi olmayan, belə deyək, şeirlər yaradırdı. Ona görə mən düşünürəm ki, bu kitabla biz Saqifin yarımçıq qalan ömrünü davam elətdirməyə çalışırıq. Söz olaraq, kitab olaraq yaşamaq qismətinə yazılıb. Ruhu şad olsun və gələn qonaqlara da sizə də minnətdarlığımı bildirirəm. Xanım Mircəfərli, Novruz Vəliyev, Dünya TV.